Fevralın 19-unda keçirilən magistraturaya qəbul imtihanında ölkə tarixində bir ilk yaşanıb. Belə ki, Nihat Zeynallı imtihanda təqdim edilən bütün suallara doğru cavablandıraraq maksimal nəticə əldə edib. Məktəb vaxtı hər zaman mənim ən sevdiyim fən riyaziyyat olmuşdu və hələ də o məni, belə deyək, sevimli fənim olaraq davam edir. Sonradan seçdiyim universitet ixtisasımda da böyük rol oynayır, işlədiyim işdə də riyaziyyatın böyük önəmi var. 2019-cu ildə Dövlət İmtihan Mərkəzinin keçirdiyi bakalavr imtihanından 648,7 balla Azərbaycan Dövlət İqtisad Universitetinə qəbul olmuşam. 4 ildir ki, mühasibə çatı və audit ixtisası üzrə İngilis dilində İqtisad Universitetində təhsil alıram. Təhsil aldığım müddətdə İqtisad Universitetinin keçirdiyi mübadilə proqramından yararlanmışam. 2020-ci ilin dekabr ayında İqtisad Universitetinin vasitəçiliyi ilə Qərbi İsveçrə Universitetinə mübadilə proqramı ilə qəbul olmuşdum. Keçirilən yarışda uğurlu nəticə ilə qəbul olduğum üçün orada bir semestrlik təhsil şansı əldə etmişdim. Ancaq təəssüflər olsun ki, koronavirus pandemiyasına görə İsveçrə tərəfi təhsilin onlayn olmağını və s. təklif etdiyi üçün alınmadı. Nihat söhbət zamanı qarşılaşdığı maneələrin onun elmi olan marağının azalmasına səbəb olmadığına, tam əksinə, təhsilini yüksək nəticələr əldə edərək davam etdirməyi qarşısına məqsəd qoyduğunu deyir. Çünki mən həmin vaxtda həm işləyirdim, həm də universitetdə 4-cü kursun 1-ci semestri təhsilimi alırdım. Eyni zamanda çox yükün altına girmiş oldum. Ona görə də çox keşməkeşli, əziyyətli bir 5 ay müddətində bu marafonu çox uğurla başa vurduğuma görə sevincliyəm. İşə gedirdim, gün orta universitetdə təhsilimi çalışırdım ki, əks etmədən davam etdirim və axşamlar isə kursa gəlib müəllimlərim verdiyi tapşırıqları yerinə yetirməyə çalışırdım ki, geri düşməyim. İmtihana getdiyim müddətdə belə bacarlıqca ən son materialları oxumağa çalışırdım ki, bəlkə hər hansısa bir əksiyim varsa onu tamamlaya bilim. 2 gün keçmişdi imtihandan, mənə zəng gəldi. Dövlət İmtihan Mərkəzindən əməkdaş zəng etmişdi. İlk sözü zəngdə o oldu ki, salam, siz 19 fevral tarixində magistr imtihanına girmişsiniz. Dedim, bəli. Təqribən neçə hesablamışsınız, balınızın neçə olacağını gözləyirsiniz. Mən də bildirdim ki, qəribə olacaq, ancaq 100 hesablamışam. Və əməkdaş bildirdi ki, bəli, düz hesablamışsınız. Yəni, həmin an telefonda, zəngdə donmuşdum. Təhsil sistemində bir ilkə imza atan Nihat Zeynallıya bu uğurunun axarlı olmasını arzu edirik. Xəyalə Cəfərova, Hümbət Məmmədov, Vüsal Vidadoğlu, Azərtac.